İyunun 8-də Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənilməsi nəzərdə tutulub. Xəzər Xəbər xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd edilib ki, 2022-ci il üzrə ödənilən 200 manat maddi yardımın növbəti rüb üzrə veriləcək 50 manatı da iyul ayının pensiyasının üzərinə əlavə olunacaq. Güzəşdi şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək. Qeyd etdik ki, Prezident İlham Əliyev əmək pensiyalılarının sosial müdafiə sahəsində əlavə tədbirlər haqqında sərəncamı ilə əmək pensiyalılarına bir ildə əlavə 200 manat verilir. Sərəncama görə 200 manat il ərzində 4 dəfə olmaqla hər rübün əvvəlində ödənilir. Artıq cari ildə 2 dəfə 50 manat olmaqla pensiyalar edilən əlavələr ödənilib. Qeyd etdik ki, sərəncama əsasən 200 manat məbləğində maddi yardım sığorta prinsipi ilə pensiyalı anlara verilir və mülkdə 1.1 milyon nəfəri, yəni pensiyalıların Ümmlüklükdə 92 faizinə əhatədir.